Təhsil Nazirliyi sanitar gigiyenik qaydalar nəzərə almaqla yuxarı siniflərdə və universitetlərdə əyani təhsilin bərpası ilə bağlı yeni qayda tətbiq edib. Beləliklə, 2021-ci 8 fevral tarixindən Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonu istisna olmaqla ölkənin digər şəhər və rayonlarında yerləşən layihə tutumu və sosial məsafəni 1 metr yarım gözləməyə imkan verən ümumi təhsil müəssisələrində tədris 1-9-cu siniflərdə həftədə 5 dəfə olmaqla bərpa edilir. Layihə tutumu və şagird sıxlığı təhsil alanlar arasında sosial məsafəni 1 metr yarım gözləməyə imkan verməyən ümumi təhsil müəssisələrində isə tədris ümumi orta təhsil səviyyəsində həftədə 3 dəfə olmaqla bərpa edilir. 2021-ci il 15 fevral tarixindən Bakı və Sumqayıt şəhərlərində Abşeron rayonunda yerləşən ümumi təhsil müəssisələrinin məktəb hazırlıq mərhələsində tədris həftədə 2 dəfə, ibtidai təhsil səviyyəsində həftədə 3 dəfə, ümumi orta təhsil səviyyəsində həftədə 2 dəfə olmaqla xüsusi məktəblərdə 1-9-cu siniflər həftədə 5 dəfə olmaqla bərpa edilir. Ali və orta ixtisas təhsili və peşə təhsili müəssisələrində praktiki məşğələlər tələb olunan ixtisaslar üzrə və təhsil alanların fiziki iştirakını tələb edən fənlərin müəyyən edilmiş cədvəllər üzrə tədrisi ənənəvi formada bərpa ediləcək.